Dikkat tahribat var. Artık uzun iller uzunu bu sahada formalaşmış insanlar var. Onlar durmadan Ermənistan Silahlı Qüvvələrinin baş qərargahına canla başla qulluq edir. Bir zamanlar Şuşada daşaltı əməliyyatı hazırlanan zaman Şuşanın bütün əhalisi bundan danışırdı. Hətta günü də dəqiq deyirdilər. Axırı da məlum. Hal-hazırda ölkədə yeni müharibənin sentyabr ayında olacağı haqda söhbətlər gəzir. Həmişə olduğu kimi, nazirlikdə tanış var hipotezası ortalıqdadır. Hətta filan hərbi hissəni də apardılar irəli. Komandosa trivoga verilib. 052-nin maşınlarını yolda gördüm kimi, dahi kəşfiyyatçılar meydan sulamaqdadırlar. Bu sözləri ehtiyatda olan hərbi ekspert Əbu Zər Əbülov bildirib. Hərbi ekspertin sözlərinə görə TikTok, Facebook, Instagramda da hərbçi şəkilləri tüğyan edir. Görünən odur ki, hərbi hissələrdə qələbədən sonra şəxsi heyət üzrə müavinlər artıq çox arxayındırlar. Əskərlərə evə zəng vurmaq üçün verilən telefonlar da, gedən danışıqlarda telefon verənlər də nəzarət etmir. Valideynlər dislokasiya dəyişmə təlim anlayışını müharibəyə apardılar anlamı ilə ətrafa yaymaqdadırlar. Bir dəfə anlayın ki, müharibə olacaqsa, bu gözləmədiyimiz gündə saatda olacaqdır. Heç kimdən soruşulmayacaq və heç kimə hesabat verilməyəcək. Hərbi hissələrin irəli çəkilməsi labüddür. Hərbi ekspert onu qeyd edib ki, yeni əldə olunan ərazilərimizdə hərbi hissələr tikilir. Geridəki hərbi hissələr dislokasiya yerini dəyişir. Bu normaldır. Əldə olunan ərazilərə hindu hərbi hissələr mi gedəcək? Bu kimi aspektlərdə diqqətli olun. Kiminsə televizordan tweet sevdasına ya sosial şəbəkədən məlumatlı olmaq istəyinə uymayın. Bir daha, hərbi hissə komandirlərinin, müavinləri bu kimi problemləri şəxsi heyətə çatdırmalı, telefon zəngləri zamanı danışıqlara nəzarət etməlidirlər. Anlayın ki, verdiyiniz yalan informasiyalara görə arxada minlərlə ana stresə düşür. Bundan əlavə, anlamaq lazımdır ki, hərbçi TikTok maskası deyil və onun orada poza verilməsi özünü alçalmaqdan başqa bir şey deyil. Əziz izləyicilər, bu kimi informasiyaların yayılması üçün hər kəs diqqətli olmalıdır. Kanalımıza abunə olub, verilişlərimizi bəyənib paylaşmağı unutmayın.